İrandan qaçaqmalçılıq yolu ilə göndərilən külli miqdarda narkotik vasitənin qanunsuz dövriyəyə buraxılmasının qarşısı alınıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbir nəticəsində Abşeron rayon sakini Namiq Məmmədov narkotiklərin qanunsuz dövriyəsini təşkil etdiyi üçün saxlanılıb. Avtomobilinə və üzərinə baxış zamanı 50 kilogram, o cümlədən 28 kilogram heroin və 22 kilogram psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Namiq Məmmədov narkotik vasitələri İran vətəndaşı şəxsiyyəti istintaqla araşdırılan Hadı adlı tanışının vasitəsilə Qaradağ rayonunda gizlədilən yerdən paytaxt ərazisində müxtəlif ünvanlara çatdırıb, pul qazanmaq məqsədi ilə əldə etdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb. Namiq Məmmədov barəsində həbs qətimkan tədbiri seçilib. Sonuncu əməliyyat zamanı İranda yaşayan və milli genofondumuzun məhv edilməsi üçün narkotikləri qaçaqmalçılıq yolu ilə ölkəyə göndərməyə çalışan narkotacirlərin daxildəki dayaqlarına daha bir zərbə indirilib. Səkinə Bababəyova, ATV Xəbər.